Hələ sən ki, qəvi yoxlayacam, görüm, yumurta uğramamısınız? Yumurta uğramam. Yox, yox, yox. Dəqiq, Fıran baxın. Allah, yox. Səni yanasan, toyuq aparan, oğlanasan, toyuq aparan. Sən şalvarın mən qısa gəlir, ha? Bəkdərim çox içini doldurmuş, ona görə qalxıb yuxarı. Fırra, fırra, fırra! Gəl bura, bura gəl! Bura gəl! Bura gəl, hara qaçırsın, hara qaçırsın! Yox, ey, soğan yiyəmsin, şimdi bura gəl! Utan, gör! Bura niyə attın yumurtalar ki, bura niyə attın? Sən bir de sən yumurtanı bura attın, mən tapmayacaqdım yumurta. Keç, keç! Sən bir de sən yumurtanı bura attın, mən... Utan, ayıb olsun sənə, keç, keç! Ayıb olsun sənə. Asif, bura gəl. Sənə yüz dəfə tapşırım ki, mən nənə ilə söhbət eləyəndə sənin gözü qulağın bu toğla dəmirin zəhmətkeş ulduzlarda olsun. Mən baxmıram gömrün, sən hara baxırsan, hə? Utanmırsan? Qaldır başını, qaldır başını sənə danışanda. Gəl bura. Görürsün səs danışırsın. Şıqqabama. Yerir. Bunlara baxayım, bunlara... Ay bala, ay uşaqlar, hara gedirsin, daha ödün bir yana. Əli Kiram, Nahidə, sizi gözdən qoymaq olmur, ay Əli Kiram. Yox. Elmar, gel bura. Nahidə, Əli Kiram, dayanın burada. Dayanın burada. Heç utanırsınız, heç qızarırsınız, cəmatın... Onun ürəyi xəstədir, onu qorxutmaq olmaz. Ha, at onu yerə, yenə həmənkidir, bırax onu yerə. Nahidə, kələmi yığdın, çuğunduru yığdın. Borşu da toyuq buryonu getmir. Toyuq buryonu getmir. Toyuq suyu getmir. Bırax onu aşağı. Özüm üçün su çıxırırım. Gel edin mən. Ay bala. Allah sənə bərəkət. İki dənə dən vermişsiniz toyuğa. Ona yumurta yığır. Bu nədir gizlədi? Bu nədir gizlədi? Elmarın uğradığı yumurtalardır. Elmarın işlərində var. Bizim başımız qarışıb toyuqcu deyilsən, yumurta uğurursan. Gəlin belə eləyək, Elmar. Zəhmət olmasa, buyur, get bir gözəl musiqi ifa elə, bəlkə günahı yoyasan. Çünki nənə bu verişə baxanda 100% sənə acıqlanacaq. Odur ki, nənənin qarşısında günahı yumaq üçün, get gözəl bir, bəli, nənənin könlünü almaq üçün. Get gözəl bir mahnı ifa elə, əsləmaşaçlarımız qısa bir musiqi fasiləsi. Bir gün dənə, bunu...